Bismillahirrahmanirrahim. Salam əziz tələbələr. İslam əxlaqı dərsindəyik. Bugün təzə bir mövzuya daxil oluruq. Bədgümanlıq barəsində danışacağıq. Əvvəlcə bədgümanlıq nədir? Bunun barəsində sizə qısa məlumat verim. Bədgümanlıq və yaxud da suizən deyilən bir şey ikisi də eyni mənadadır. Bədgüman, yəni pis gümana düşmək, suizən də yenə də başqa bir sinonimidir, suizən, yəni pis zənnə düşmək. Ümumiyyətlə, zənnlə, bəzi elmlərdə zənnlə gümanın da fərqi vardır. Bir şey həqiqətdirsə, yəqindir, yəqin. İnsan bir həqiqəti yəqinlə görsə, bu 100%-dir. Bəzən deyiblər ki, zən yəqinə daha yaxındır, güman isə yəqindən bir az uzaqdır. Amma əxlaq elmində eyni mənanı verir. Suizən də, bədgümanlıq da sinonim kimi götürülür. Nə deməkdir? Bir insan barəsində sənin yəqin bilmədiyin bir şeyi pisə tərəf yozmaq, pisə tərəf güman etmək. Məsələn, siz bir nəfərin Ramazan ayında yemək yediyini görsəz, hansısa bir orucu batil edən bir işini görsəz, siz o dəqiqə əgər ehtimal cüman etsəz ki, bu adam Ramazan ayında orucunu yiyən insandır, yəni beləliklə günah eləyib kimi cümana düşsəz, bax buna bədgümanlıq deyərlər. İslam bizə bunu nəhy eləyir, qadağan eləyir. İslam deyir ki, sən yəqin bilmirsən axı, necə ola bilər ki, birinin barəsində bu fikirə düşəsən. Bəlkə o, hansısa bir aclıq səbəbindən, dözülməzlik səbəbindən, məsələn, gedib səfərdən çıxıb, orucunu açıb qayıdıb, çünki bəzi hökmlərdə belə bir şey var. Və yaxud da o xəstədir, onun üzrü vardı orucun yeməyə. Yəni, o oruc yeməklə günah eləyən adam kimi cümana düşmək düzgün deyil. Və bunun nə qədər misallarını desəz, biz artıra bilərik. Nə qədər desəz, bu barədə artıra bilərik. Bəs məlum olur ki, insanın yəqin bilmədiyi, 100% bilmədiyi bir məsələdə pis cümana düşməsidir. Yəni, insan yaxşı cümana da düşə bilərdi orada. Bir nəfər oruc açdığın, orucu batil edən işlərdən gördüyünü fikirləşsə, adam yaxşı cümana. Buna hüsnüzən deyirlər ki, biz bundan sonra dərsini keçəcəyik. Hüsnüzən budur ki, insan fikirləşsin ki, o yəqin ki, hansısa bir üzrü vardı. Ola bilməzdi ki, o dindar insandı. Ola bilməz o orucunu açsın. Hətta bəzi alimlər kitablarında deyirlər ki, əgər siz bir insanın yaxınlaşanda tutaq ki, onun ağzından şərab iyi də gəlsə, yenə də siz deməlisiniz ki, bəlkə o ağzını qarqara edib, bəlkə nə bilim, hansısa bir ağzından yox tutaq ki, üstünə kimsə onun şərab aşırdıb. Yəni, bura qədəricə İslam alimləri təkid edirlər ki, heç bir vəclə insan bədgümana düşməməlidir. Əlbəttə, burada bir sadəlövhlük məsələsi gündəmə gəlir ki, bunun barəsində danışacaq. Xeyr, belə deyil ki, İslam bizi sadəlövhlüyə çağırır. Əlbəttə, biz gələcəkdə danışacaq ki, bədgümanlığın elə tərəfləri var ki, orada icazəlidir. Ümumiyyətlə, bədgümanlığa harda nə qədər dəyər vermək lazımdır, bax, onu İslam bizə dəqiq dürüst deyəcək. Ümumiyyətlə, cümanın, o bədgümanlığın, ümumiyyətlə, suizənin və yaxud da hüsnüzənin meyarları nədir, qədəri nə qədərdir, yeri hara qədərdir, hədləri nə qədərdir, Allah qismət eləsə, biz bu barədə danışmağa çalışacaq. Yəni, belə deyil ki, İslam insanları sadəlövhlüyə çağırır. Hər kimlə nə eşitdin, İnşallah ki, yaxşıdır. Belə də deməyib. Onların hamısının yerləri var ki, dəqiqliklə deyəcəyik ki, lazımlı yerdə insan öz bədgümanlığa meyilli olacaq, ehtiyatını gözləyəcək və bunlar hamısına toxunacaq. İndidən bu məsələlərə girmək istəmirəm. Deməli, başa düşdük ki, bədgümanlıq və suizən sinonim sözlərdir və bəyənilməyən bir şeylərdir. İnsan yəqin bilmədiyi bir şeydə pis tərəfə niyyətini döndərsə, pis cümanlar ağlından keçirsə, buna biz bədgümanlıq deyirik. Sonra bunun keyfiyyəti barəsində danışacaq ki, fikir gəlməsi, ötəri bir fikir
bədgümanlıq sayılmaz. Ona görə də deyirlər ki, heç bir fikir əslində günah deyil. Ancaq o gələn fikirlərə insan razı olsa, okey versə, onda günaha çevrilir. Onda günah olur. Ona görə də bu məsələ barəsində də biraz danışacağım. Ona görə də beyindən ötər hər fikir yox. Sənin onu qəbul etmən, o cürə düşünmən, ona razılıq vermən qəlbən ki, məsələn, filan bir insan artıq belədir. Onda filan şeyi gördüm, artıq belədir. O filan yerdən gəlirdi, deməli belədir. O filan kəs nə idi, deməli belədir. Bax, bu şeylər, bu kimi şeyləri İslam qətiyyətlə qadağan edir, haram buyurur. Və dediyimiz kimi, bu heç də sadəlövlük deyil. Çünki bilirsiniz nə üçün sadəlövh məsələsini gündəmə gətirən? Bəziləri dinin bu məsələsinə sadəlövlükdir kimi, belə deyim, yanaşırlar. Hətta indi mən birazdan toxunacağım ki, bizlər özümüz də heç vaxt bədgümanlıqdan çəkinək barədə o qədər də ciddiyyətli olmuruq. Digər günahlara ciddiyyət göstərdiyimiz kimi bu günaha ciddiyyət göstərmirik. Çünki biz elə gəlir ki, biz bədgüman olmasa, hamı barəsində xoş gümanda olsa, sadəlövlük eləmiş olarıq və bu yaşamımızı itirərik və bu bir mənalı olaraq səhvdir. Sadəlövlükdən heç bir söhbət gedə bilməz. Bax, bu məsələni gündəmə gətirmək lazımdır. Siz özünüz ya öz barənizdə, ya ətrafınızdan bədgümanlıq etməyin, bədgümanlıq olmaz, hüsnüzən eləyə kimi sözlər desəz, görəcəksiniz sizə hansı cavab verilir ki, sadəlöv olmaq lazım deyil. Bax, görəcəksiniz ki, və yaxud da görmüşsünüz ki, sadəlöv olmaq lazım deyil. Ona görə də bədgümanlıq kimi böyük bir günah həmişə kənarda qalıb ki, buna birazdan toxunacaq. Mən bədgümanlıq barəsində bir neçə ayə və hədisləri də oxuyum ki, biləsiniz ki, İslam mətnlərində də buna toxurum. Sonra adətimiz üzrə bir-bir bunun fəlsəfəsinə daxil olacaq. Əvvəl deyəcəyik ki, nədən qaynaqlanır, niyə günahdır və yaxud da neçə növü var, onu necə aradan aparmaq olar, fəlsəfəsi nədir? Bütün bu sualların hamısına inşallah yavaş-yavaş bir-bir toxunacaq. Ayə və hədislərə girim. Hucurat surəsinin 12-ci ayəsində Allah mütəal buyurur ki, ey iman gətirənlər, ey möminlər, ey müsəlmanlar, çox gümanlardan uzaqlaşın ki, gümanların bəziləri günahdır. Yəni, sizlər bütün gümanlar, əvvələ çoxlu güman edən olmayın, hər şeyi pis gümanla yanaşmayın ki, o gümanların çoxu da günahdır, onların çoxu günahdır. Və bir neçə ayələr var ki, onları biz qarşıda yeri gəldikcə, çünki bədgümanlığın növləri vardır, o növlərində həmin adiyyəti ayələri gətirəcəm. Mən burada imumi ayə və imumi hədisləri gətirmişəm. Əlbəttə ki, hədislər də çoxdur, ayələr də var və bir-bir bölmələrdə adiyyəti ayə və hədisləri gətirəcəm. Həzrət Peyğəmbər buyurur ki, bədgümanlıqdan uzaqlaşın, çünki o yalanların yalanıdır. Yəni, sən bilə bilmirsən ki, nə düzgündür, nə doğrudur. Ona görə də onu yalan saymaq lazımdır. Həzrət Əl-Əsənin buyurur ki, iman bədgümanlıqla uyğun gəlmir. Bir kəs əgər imanlı olduğunu iddiasındadırsa və yaxud da imanlı olmaq istəyirsə, xəbər olsun ki, bədgümanlıqla üst-üstə düşmür. Yəni, mömin belə ola bilməz. Həzrət Əl-Əsənin başqa bir hədisdə buyurur ki, bədgümanlıqdan çəkinin. Çünki bədgümanlıq ibadəti çördüyür. İbadəti necə çördüyür? Necə çördüyür? Bu barədə daha geniş danışacaq, amma burada xülasə də deyim ki, ibadəti, axı bilirik ki, ibadətimizin, bütün əməllərin, ibadətin də antoloji bir təsiri vardır. İnsan ibadəti etməklə ona ibadət etdin deyilmir ki, və qiyamətdə də ki, bəli, bu ibadət edir. Belə deyil ki, ibadətin insan ruhiyyəsində, insanın kimliyində bir təsiri vardır. Bədgüman olan insan ruhiyyədə ibadətin verdiyi təsirləri aradan aparır. Bax, məsələ budur. Səhv başa düşülməsin ki, ibadət edirəm, bədgümanamsa ibadətimin bu mənadadır. Yəni, ibadətlərin öz yerində qalsın. Ümumiyyətlə, başqa müqayisələrdə də bu məsələni siz əziz tələbələr, əxlaq tələbəsi və əxlaqın o sütun və məbnalarını öyrənirsiniz deyə bu məsələni diqqətdə saxlamaq lazımdır. Əgər deyilsə ki, məsələn, filan əməl qeybət tutaq ki, orucu batil edir, bu onun şərii tərəflərini yox. Bu onun mənən, yəni ruhən oruc insana nə verə bilərdi?
Onu insan qeybət eləməklə aradan aparır. Nəinki qeybət edən insan şəri cəhətdən orucu batil olur. Belə deyil. Və bunun kimi bəzi məsələlərdə əlaqələndirə bilərsiniz. Bax bu bədgümanlıq barəsində bizim bir mənada dediklərimiz, xüsusən ayı və hədislər. Buradan başlamaq istəyirik ki, mən bir məsələni sizlərə yenə də demək istəyirəm ki, özünüz və ətrafınız barəsində bir düşünsəz, doğrudan da görərsiniz ki, bədgümanlıq heç vaxt ciddiyə alınmayıb. Heç vaxt ciddiyə alınmayıb. Siz məsələn öz dostlarınızın içində neçə nəfər tanıyırsınız ki, onlar bədgümanlıq barəsində narahat olublar və yaxud da bədgümanlıqdan tövbələr edirlər, bədgümanlıqlarına görə narahatdırlar. Çox az. Yəni bədgümanlıq təkcə bu zaman üçün deyil, bütün zamanlarda bədgümanlıq həmişə digər günahlardan kənarda qalır. İnsanlar qeybət barəsində narahatdırlar və fərqindədirlər. Əgər mömindirsə, əxlaq elmindən məşğuldur, əxlaq ilə məşğulsa, qeybətlə, yalanla və digər günahların fərqindədirlər. Tez-tez bunlar barəsində tövbə eləyirlər. Amma siz axırıncı dəfə kimi görmüsünüz? Ümumiyyətlə, yanınızda bədgümanlıqdan tövbə eləyən bir kəs. Bax, bu məsələ çox mühümdür. Və nəzərə alsaq ki, bədgümanlıq özü böyük-böyük günahların qaynağıdır. Xüsusən qeybətin, yalanın, töhmətin ki, bunları keçəcəyik ki, bunları görəcəyik ki, qaynağı bədgümanlıqdır. Bədgümanlıqdan insan gəlir bu məsələlər. Yəni, bir tərəfi də gəlir buna toxunur. Amma heç vaxt bədgümanlıq ciddiyə alınmayıb. Bədgümanlıq bir böyük günah kimi nəzərə gəlmir. Halbuki Həzrət Əleyhisselamdan hədis oxuduq ki, ibadəti tamam körləyir və insanın dünya və axirətinin bərbad olmasına gətirib çıxardır. Məsələn, bir ayə oxuyacağım sizin üçün gələcəkdə ki, o ayədə görəcəksiniz ki, Allah Mütəal çox maraqlı bir məsələni gündəmə gətirir. Ki, əgər ayə belə də buyurur ki, möminlər arasında pis işlərin aşkarlanmasına sevilənlər üçün dünya və axirətdə ağrıdıcı əzablar vardır. Yəni, birinin hətta bir pis işinin açılıb ortaya qoyulması, əgər pislənirsə, sən başqasına bu nisbətləri necə verə bilərsən? Bu dünya və axirət əzabına gətirib çıxardacaq bir məsələdir. Ona görə də çox maraqlıdır ki, bu cür böyük bir günah insanların, möminlərin belə, hətta möminlərin belə ciddiyə almadığı tərəflərdir. Ancaq bunların səbəbləri vardır. Bunların səbəbləri vardır ki, mən bu səbəbləri bir neçəsini sayacağım və bir də paraleldə qaynağına toxunacağıq bədgümanlığın. Bu səbəblərdən biri budur ki, ümumiyyətlə insanlar sadəlövh kimi baxırlar. Yəni, bədgümanlığın əksi hüsnüzəndir. Yəni, xoşgümanlıqdır. Hamını pis işlərini, hamının bədgümanlığı əlbəttə ki, zahirdən pis görünür. Bədgümanlıq zahirdən pis görünür. Heç kəs yaxşı işi pis yerə yoza bilmir. Yəni, bunu eləmək üçün insan gərək çox pis ruhiyyədə ola. Adətən, pis görsənən tərəflərin bir mənada elə pisə yozulmasıdır. Dincəlirin qarşısını kəsir ki, hər pis gördüyün pis deyil. Ona görə də biri budur ki, insanlar hər pis gördüyü şey yaxşı iş gördü deməyi bəzən özlərinə sığışdırmırlar. Özlərini sadəlövh kimi başa düşmüş kimi aparırlar. Yəni, onlara elə gəlir ki, mən sadəlövhlük eləmiş olaram, acizlik eləmiş olaram. Bir səbəb budur ki, bunun üçün insanlar bədgümanlığın arxasıca düşmürlər. Onu ciddiyə almırlar. Onu günah kimi bilmirlər. Ümumiyyətlə, onu kontrol etmirlər. Bax, bir səbəbi bu ola bilər. Başqa bir səbəbi budur ki, insan üçün ümumiyyətlə belə rahatdır ki, pis gördüyünü elə pis də başa düşsün. İnsan pis gördüyünü yaxşıya yozması üçün hələ bir dəfə özünə bir mənada əl gəzdirməlidir. Özünü işə salmalıdır. Başlamalıdır. Axı onun beyni avtomatik olaraq pis yeri yozdu. İnsan bir şey görən kimi o dəqiqə beyin ona adekvat olaraq düşünür. Pis şey görürsə, pis şey düşünür. Bir insan əgər
istəsə ki, bədgüman olmasın, deməli özüylə mübarizəyə keçməlidir. Özüylə mübarizəyə keçməlidir və bədgümanlığın əksini düşünməlidir. Halbuki bu çox çətin işdir. Bu çox çətin işdir ki, hələ bu günlərim elə bundan danışacaq. Bu çox çətin işdir. Ona görə də bir səbəbi də budur ki, insan bədgüman olmaq asandır. Yəni insanın bir mənada meyillidir bədgümanlığa. Yəni öz meyilli, insanın meyilliliyinin əksinə düşünmək, əksinə fikirləşmək insana rahat deyil, çətindir. Yəni bir mənada insan ondan rahatçılıq hiss eləmir deyə. Ona görə də bu şeyin fərqində olmur. Bu şeyin fərqində olmur. Yəni başqa bir problem də gündəmə gəlmir axı. Məsələn, digər günahlar kimi deyil ki, qıraqdan hansısa bir eyib filanca görsənsə. Məsələn, naməhrəmə baxmaq məsələsində görsün ki, kimsə gördü də ki, bu naməhrəmə baxır, onun fərqində olsun. Ya qeybət eləyəndə onu görəcəklər, ya yalan danışanda tutacaqlar. Bədgüman belədir ki, ancaq qəlbən olan bir günahdır. Ona görə də qəlbən olan bir günah, heç kəsində onun xəbəri olmadan bir kəsi gördü və onun barəsində pis düşündü. Bu onun üçün çox rahatdır. Çox rahatdır, onu sorğulayan yox, heç kəsin də xəbəri olmadı. Bu bəndi demək istəyirəm ki, bəzən rahatdır deyə heç insan onun fərqində olmur. Yəni onu o qəflət yuxusundan oyadacaq heç bir amil olmur. Bu da ikinci bir belə deyək səbəbdir. Başqa bir səbəb budur ki, insan bir mənada təkəbbürlülük və ucubluq cəhətindən də bəzən bədgümanlığa qapıla bilir. Əlbəttə bunu mən birazdan daha geniş izah edəcəm, amma bir versiya kimi bunu deyirəm. Təkəbbürlük və ucub səbəbindən də insan bədgümanlığa qapıla bilir. Bunun izahını birazdan verəcəm. Başqa bir səbəb budur ki, insanlar daha çox başqalarını daha çox səhv işlər və nöqsanların görürlər deyə və insanlar səhvə və nöqsana meyillidirlər. Gözləntiləri var ki, ola bilər deyə belədir, başqa nədir ola bilər ki? Və elə çox vaxtı da belə olur axı. Çox az vaxtda belə olur ki, yəni pis iş görən bir insanın əslində altında başqa bir şey var imiş. Və yaxud da çox az deməyək, mən də qoy hüsnü zənn eləyim, yarı-yarıya deyək. Axır ki, insan hətta bir dənəsində görsə, bir dəfə də, iki dəfə də, beş dəfə də görsə, yəni faiz çox az olsa da, yenə də insanlar həmişə elə insanların zahirindən nə görüblərsə, axırda da o nəticə hasıl olub deyə, insanlar başqa insanlara qarşı bədibin olublar. Elə düşünürlər ki, bundan bu görsənə bilər də, yəni mən özümdən nə üçün təzə bir şeylər deyim. Əlbəttə burada bir haşiyyə çıxım. Biz görürsüz ki, eytimad etdiyimiz insanlarda zahirən yanlış görsənən bir əməl görəndə o dəqiqə ona bədgüman ola bilmir. O dəqiqə bizi fikir aparır. Deyir, bəlkə görən nə üçün belə elədi? Bəlkə o deyir, inanmıram o olsun. Yox, o olmaz. Hətta müzakirə zamanı da bəzən insan deyir, yox, o olmaz. İnandırmaq istəmir. Vəsvəsələr gəlir, şəkillər gəlir, amma bir dəfə də istəmir. Amma başqaları, adi insanlar barəsində insan o dəqiqə rahat budur. Yəni qəlbində həmin okeyi verir. Niyə? Çünki adətən insanlar elə nöqsanlara meyillidirlər. Yəni, əgər birini görsəm ki, belədir, bir mənə də normal hal kimi gəlir insana. Onu görsəm, belələdir, normal haldır. Ona görə də, bax, bunlar hamısı səbəblərdir. Niyə mən bu səbəbləri açıram da, yadımızdadırsa, bu səbəbləri açıram ki, nə üçün insanlar bədgümanlıq kimi böyük bir günaha, böyük-böyük günahların qaynağı olan bir günaha və barəsində bu qədər ayə və hədislər gələn bir günaha ümumiyyətlə, ümumiyyətlə insanlar, möminlər ciddiyə almırlar, fərqində deyilir. Bax, bunların səbəbini açıram ki, üçüncü səbəbini də bunu demək olar. Ona görə ki, insanlara qarşı eytimad azdır. İnsanlara qarşı bir bədbinlik vardır. Çünki adətən insanlar nöqsana, günaha, səhvə meyillidirlər deyə. Onda zahirən bir əməllərin görən kimi və yaxud da o adam barəsində bir şey eşidən kimi ki, bunları danışacaq, görməklə yaranan bədgümanlıq var, eşitməklə yaranan bədgümanlıq var, bunların növlərində toxunacaq. Ona görə də insan o dəqiqə bir mənada ona meyillənir. Yəni artıq üzü aşağıdır, meyillənmə baş verir. İnsan görən kimi meyillənə bilir. Bax, bir səbəbi də budur. Ki, buna inamsızlıq, etibarsızlıq demək olar. Və bəzən
Zəmanə məsələsi də gündəmə gəlir. Hətta hədislərdə də bu doğur. Bəzi biz gələcəkdə oxuyacağıq ki, hədislərdə deyilir ki, yalanın və zülmün daha çox olduğu zəmanədə elə bədgüman olmağınız yaxşıdır. Yalanın və zülmün az olduğu, yaxşılığın və ədalətin çox olduğu zamanda bədgümanlıq pisdir, hüsnü zən yaxşıdır. Təbii ki, bunların mənaları vardır, bunlara toxunacaq. Belə deyil ki, bir zaman gəlsə ki, orada zülüm və yalan çoxdur, orada elə ancaq insan bədgüman etsin. Bu da belə deyil, bunların mənalarına gələcək. Amma söz budur ki, zəmanə sözünü də hədislər gətirib ki, bəs məlum olur ki, zəmanənin də bir mənada təsiri vardır. Zəmanənin də təsiri vardır. Bəzən zəmanə belə gətirir ki, bayaq dediyim amildə inamsızlıq, etimadsızlıq, həm də ki, bəzən belə olur ki, insan naçar qalır bədgümanlıqdan, bədgümanlığa qarşı belə deyək, ciddi olmasa, yəni necə, yəni hər bir məsələni bədgümanlığa vurmasa, bədgümanlıqdan hesab eləməsə, artıq ona problemlər yaşanır. Məsələn, kimlənsə bir belə deyək, qohum olmaq istəyir, kimlənsə hansısa bir ticarət əlaqələri qurmaq istəyir. Ona görə onun barəsində hər eşitdiyi sözü ciddiyə alır. Artıq yəqin kimi götürür, yəqin kimi hesab edir. Ona görə də əlbəttə bunu gəlib deyəcək ki, necə düzəltmək lazımdır. Təbii ki, deyəcək ki, din də gəlib bu məsələlərdə ciddiyyət alıb. Hətta belə yerlərdə insanların qeybətini eləmək, eyblərini açmağın da eybi yoxdur. Hansı qohumluq əlaqəsində, hansı ticarət məsələsində və yaxud da həyat əhəmiyyətli məsələlərdə təbii ki, burada bədgümanlıq adını qoymayacaq da. Onu deyəcək ki, bədgümanlıq yox, ehtiyat tərəfini tutub, yəni güman elədiyin tərəfləri də, bütün güman elədiyin, yaxşı və pis güman elədiyin hər tərəfi gündəmə gətirəcəksə. Bunun barəsində geniş danışacaq birazdan gələn dərsimizdə. Amma söz budur ki, zəmanədir. Hələ biz bundan danışırıq. Xahiş edirəm ki, əziz tələbələr, ümumiyyətlə dərs vaxtı fikirləri ancaq mən danışdığım hissədə olsun. Çünki mən ümumiyyətlə dərsin hamısına toxunmağa fikirləşirəm. Ona görə də siz bu anı düşünün, bu yerləri düşünün ki, mən ona görə tez-tez təkrar edirəm ki, buna gələcəyik. Tələbələrin nəzərində hər danışdığı mövzu barəsində zaten bir fikir var, qaranlıq tərəflər var. O dəqiqə o məsələləri əlaqələndirməyə çalışmasınlar. Hələ nədən danışıramsa, onu fokuslansa tələbə üçün daha effektiv olar, daha faydalı olar. Nəinki başqa məsələləri, yəni başqa tərəflərə fokuslansın. Və tələbələrə bu tövsiyəni demişkən, bu məsələni dediyim ki, və sizlər mən danışa-danışa belə deməyin ki, çətindir. İnsan xoşgümanla, hüsnüzənlə yaşaya bilməz. Bədgüman olmadan yaşamaq çox çətindir. Belə deməyin. Yəni, Allahın izni ilə biz dərsimizin axırında görəcəksiniz ki, İslamın bizə kontrol və meyarları vardır. Sonra biz gəlib deyəcəyik ki, İslam ümumiyyətlə, belə deyək də, bizi bu aləmdə bu məsələləri işlətmək üçün bizi göndəriblər bu dünyaya. Biz bu dünyada zaten deyəcəm onu belə gələn dərslərimizə deyəcək ki, insan vicdanla, insafla, bədgümanlığın edilən yerləri, edilməyən yerləri artıq o axtarmağa, tapmağa, diqqətli olmağa, orada deməyə, burada deməməyə biraz çətindir. Ancaq İslam bizi zaten bu dünya məşq dünyasıdır. İnsan bu dünyada məşq eləyir, ruhunu təkamülə çatdırsın. Yəni ona görə də belə deyil ki, çətindir. Olmur, belə ola bilməz, insan belə, xeyr belə deyildi. Çünki İslam dini icazə verdiyi yerlər vardır. Əgər icazə vermədiyi yer olsaydı, onda biz deyərdik çətindir. Onda biz deyərdik ki, yox, alınan deyil. İcazə verdiyi yerlər var. Bəs nə bilək ki, harda icazəlidir, harda icazəli deyil. Bunların yerlərini hardan tutaq? Bəli tutacaq, yerlərini deyəcəyi, əlamətlərini deyəcəyi, kriteriyaları deyəcəyi. Bundan əlavə bizim vicdanımız, bizim insafımız, bizim ədalətimiz, bütün bunların hamısı gündəmə gələcək. Hər bir situasiyalarda gələcək, bizə deyəcək ki, burada cümanın olsun bu qədər, bəzi cümanın olsun bu qədər, ehtiyatın bu qədər olsun. Burada isə sən bir mənalı şəkildə hüsn zənn eləməlisən, xoş cümanda olmasın. Çünki bunun heç bir problemi yoxdur əgər belə olmasın. Belə də ki, nə üçün xoş cümanda olmayasın? Bunlar barəsində geniş danışacaq. Yəni, əziz tələbələrin nəzərində bu da gəlməsin ki, mümkünsüzdür. Yox, hələ bir axıra qədər qulaq asaq dərsə, belə demək mümkünsüzdür. İslamın təqdimatı vardır. İslam əgər bir şeyi haram deyibsə, əlbəttə ki, onun
qabağında başqa məsələləri də gündəmə gətirib. Ola bilməz ki, bir şey çox çətindir və İslam onu bizə belə deyildi. Əgər məsələn çətinlik tərəfi onun müxtəlifliyidirsə, elə həyatın hədəfini anlamaq lazımdır ki, məşq tərəfidir. Bir insan tutaq ki, hazırlığa gedir, orada tutaq ki, məntiq tərəfindən çox çətin bir tutaq ki, bəndlər vardır. Bir uşaq bundan etiraz eləsə, müəllim ona deyə bilər, valideyn ona deyə bilər ki, məntiq elminin, ümumiyyətlə bu testlərin hədəfi budur ki, səni düşündürsün, səni əziyyətə salsın. Və yaxud da bir insan idmançı olmaq istəyirsə, oradakı bəzi ümumiyyətlə də çətin-çətin şeyləri görəndə elə bunun etiraz eləsə, buna deyilər ki, elə hədəf budur ki, bu çətin işləri görməklə insan hansısa bir səviyyəyə çatmalıdır. Ona görə də həyat bundan ibarətdir. Xahiş edirəm ki, tələbələr zihinləri nəzərlərində olan birisi dərs danışan kimi tələbələr o dəqiqə özləri ilə bağlı bədrüman məsələlərinə toxunurlar və bu mümkünsü belə şeylər qətiyyən gündəmə gətirmək olmaz. Deməli, biz nədən danışırdıq? Burada deyirdik ki, amillər. Hansı amillərə görə insanlar bədgümanlığı kənarlaşdırırlar? Bədgümanlığa ciddi olmurlar. Biri də zəmanə amili idi ki, bunu dedim. Biri də hədislərə də əsasən ruhiyyə amili də vardı. Ruhiyyə amili də var və bu ruhiyyə amili hədislərə əsasən də insanlar ruhiyyə amilində bəzən özlərindən asılı olmadan artıq bədgümanlığa meyillidirlər. İndi Həzrət Əli Əleyhissəlamdan həmin hədisi oxuyacağam sizin üçün. Həzrət Əli Əleyhissəlam buyurur ki, şər və xəta adam heç kəsin barəsində yaxşı gümanda ola bilmir. Yəni, ruhiyyəsi pis olan insan, bədbin olan insan, ümumiyyətlə, başqası barəsində yaxşı fikirləşməliyəm onun ağlına gələ bilmir. Siz bəzən yaxşı insanlar görmüşsünüz. Biz görmüşük ki, bəzi yaxşı insanlar vardır ki, onlara, biz onları bəzən qəflətdə oynadırız ki, filan kəs barəsində filan şeyə diqqət elədimmi? Heç onun ağlına gəlmirdi. Ona görə ki, o qədər xoş, gönüllü insandır ki, xoş ruhiyyəli insandır ki, heç vaxt o kəs bunu bu mənada edər kimi pis cümana qapılmayıb. Əli Əleyhissəlam isə bəd cümanlar barəsində bu sözü deyir ki, həmin o şərxəta, bədbin ruhiyyədə olan insanlar özlərindən asılı olmalıdır. Zaten bütün hadisələrə, bütün situasiyalara pis, bəd notlarla yanaşırlar. Ki, bu bir gerçəklikdir. Siz özünüz də yəqin ki, bunu təsdiqləyərsiniz. Sonra Həzrət Əleyhissəlam buyurur ki, çünki hamının özü xasiyyətdə və özü xislətdə görür. Çox maraqlı psixoloji bir məsələnin Əmir Əleyhissəlam gündəmə gətirir. Deyir ki, onun ruhiyyəsindən qaynaqlanır. Çünki özündən fərqlilərini düşünə bilmir axı. Düşünə bilmir ki, insan məndən başqa cür ola bilər. Bax, bu ümumiyyətlə insanın bir problemlərindən biridir. Bəzən insanlar başqalarına qarşı pis fikirdə olur, bəd gümanda olur, başqalarından pis gözləntiləri vardır. Niyə? Özü belədir. Fikirləşir ki, mən də insanam, o da insandır. O necə ola bilər? Ümumiyyətlə, fərqli olmaq, yaxşı olmaq necə ola bilər ki? Xüsusən ucublu, təkəbbürlü insanlar belədir. Bəzi insanlar var ki, bilir ki, mən pisəm, məndən yaxşıları var. Belə insanlar da var. Amma bəzi insanlar var ki, ümumiyyətlə, insan insandır. İnsanın yaxşısı məndən necə yaxşı olur ki? Bəzən insanlar, onlar elə düşünür ki, insanlar zahirdə özlərini gizlədir. Bu həqiqətdir, buna tələbələr diqqət eləsin. Özündən başqalarının yaxşı olması təsəvvür edilməz olur. Mən ki, çox işləyirəm, görürəm bunları ki, yəni adamlar çox təcrübəli. Onu necə eləmək olar ki? İnsan necə hüsnü zənn eləyə bilər ki? İnsan necə o günahdan? Mənə bax belə suallar verilir. Mən deyirəm, axı mümkündür də, əgər sən onu bacarmırsansa, bu onun mümkünsüzlüyü anlamında deyil ki. Ona görə də Əmir Əleyhissəlam çox yaxşı bir məsələ deyil. Bəs deməli, səbəblərdən biri də budur ki, insan nə üçün gündəmə gətirir? İnsan nə üçün tez-tez, belə deyək də, o bədgümanlığa meyilli olur və bədgümanlıqdan başqa bir şeylər onu bir mənada, yəni onun fərqində deyil ki, mən günah edirəm. Bədgümanlıqdan başqa bir şeylər onun fərqində deyil. Bax, bu məsələni də, bir amili də nə idi? Həmin o ruhiyyə məsələsi idi. Və bir məsələni də demək olar, halbuki bayaqlarım onların sözünün arasında demişəm, amma bunu da bir punkt kimi qeyd eləmək olar ki, insanlar bəzəndə ona görə bədgümanlığa meyilli olurlar. Hər eşitdikləri şeylərə elə odur.
Cumanı yəqin kimi qərar verirlər də. Bir şeyi eşidirlər belə. Cumandır da, hələ yəqin bilmirsən ki, 100% bilmirsən. Əlivi Qurana basa bilməzsən ki, belədir. Bunu yəqin deyildi. Amma elə yəqin kimi qəbul edir insan. Bəzən niyə bayaqdan bunları sayıram? Biri də budur ki, insan elə başa düşür ki, elə ehtiyat belə yaxşıdır. Bu bayaq dediyim sadəlövhlük punktuyla bir mənada eynidir. Amma orada o biri tərəfindən gəlirdim ki, insan sadəlövh özünü görmək istəmir. Bəzən də insan elə bax bu tərəfdən toxunur ki, belə rahatdır. Və yaxud da belə deyək ki, bu ağla daha çox uyğundur. İnsan elə mən hamı barəsində belə olsam daha ehtiyatlı olmuş olaram. Daha çox hatadan, baladan uzaq olmuş olaram. Daha çox özümü qorumuş olaram. Yəni ehtiyata daha uyğundur. Bax belə fikirləri budur. Ola bilsin oturub fikirləşib bu sözü deməyib. Amma zihinlərində və təhtər şuurlarında onlar bu cürə artıq təsbit ediblər özləri üçün ki, yəni onun özü üçün belə təsbit olunub ki, ehtiyata daha uyğundur. Bax bu da bir amili idi ki, nəyə görə insanlar ümumiyyətlə bu cümanlıq məsələləri, bədcümanlığı çox da ciddiyə almırlar. Həmçinin bunun özünün, bu bəndlərin hamısının özünün altında da bir oyanış vardı və bir səhvlik vardı. Ona görə mən bu məsələləri gündəmə gətirdim ki, əgər doğrudan da biz də belə düşünürsə bunu aradan aparmalıyıq. Bəli, son olaraq isə bir punktu da deyirəm ki, bu punkt həm niyə bədgümanlıq barəsində insanlar çox ciddi yanaşmırlar, niyə bu günaha çox ciddi yanaşmırlar, həm bunun üçündür, həm də artıq bədgümanlığın qaynağıdır ki, bədgümanlıq nədən qaynaqlanır? Ki, bu punkt onu açıqlamağa çalışacaq bu punktda. Alimlər deyirlər ki, bədgümanlığın qaynağı eqoizmdir. Axı biz əvvəllərdə danışdığımız kimi insan öz mərkəzlidir. İnsan şəhvət nazirliyi, həmin o yaşam instinkti özü hesab kitab eləyir. O ancaq özünün fikrindədir. Özünün fikrindədir deyə, o həmişə özünü düşünür deyə nə qədər ki irfana çatmayıb, yəni mənəviyyatlı olmayıb, hubbu zatı anlamayıb. Çünki hubbu zatı anlayıb mənəviyyatda olan insan artıq hər kəsi öz bilir. Hər kəsi öz bilir. Buna diqqət eləyin. İslamın hədəfi budur ki, insanı özə çatdıracaq. Yəni zata sevgiyə çatdırmaq. İnsan zata sevgiyə, hubbu zat, yəni zatına olan, özünə olan sevgiyə xəmiri belə yoğurulur. Fitrəti belədir. Ancaq bu özün dairəsi insan təbiəti onu kiçildir. Ancaq özünə, buna yəni fərdə şamil edir. Ancaq din gəlir ona demək istəyir ki, sən öz, ki özünə ki sevgin var, bundan fərddən ibarət deyil. Hər kəs elə özdür. Çünki hər kəs Allahın yaratdığıdır. Və Allah da daxil olmaqla hər kəs Allahınkıdır deyə, Allahdandır deyə, Allahın bir parçasıdır deyə. Ona görə Allahın təcəllasıdır deyə lap irfanın dili ilə desə, ona görə də hər kəs elə sənsən, özdür. Çünki Allahdandır. Çünki Allah sevilməyə layiqdir. Allah məhəbbət edilməyə layiqdir və ondan başqa hər kəs sən də onun içinə daxil olmaq şərti ilə sevilməyə layiqsən, diqqət edilməyə layiqsən. Yəni artıq ona sənin məhəbbətin olmalıdır və onunla məşğul olmalısan. Ona görə də insan İslam gəlir insanı ora çatdırmalıdır bu əməllərinə. İnsan hər kəsi öz bilənə qədər çalışmalıdır. Ona görə də nə qədər ki insan öz təbiətində ilişib qalıb, ki keçən dərslərdə demişdi, insanın bir təbiəti var, bir də onun fitrəti var. Fitrət ümumidir, Allaha, hubbu zata meyillidir. Təbiət isə artıq fərdidir, onun özünə aiddir və onu qorumaqla məşğuldur. Həmin o qərizələr, instiklər, nə bilim, istəklər, qüvvələr, o dörd dənə nazirlik və s. və ilaxır. Ona görə də biz həmin o yaşam instinktindən doğan bir şey ki, öz mərkəzlidir, yəni eqoist mərkəzlidir, özünə meyillidir, özünü qorumaqla məşğuldur. Ümumiyyətlə fikri zikri ancaq özüdür. Özündən başqaları onun üçün mühüm deyil deyə diqqət edin və özü həmişə hər kəsdən yaxşı olsun deyə başqaları barəsində bir mənada bədgüman olmaq ona xoş gəlir.
ona sevindirizdi. Yəni başqalarından gözləntisi var ki, elə ondan bir pis xəbər eşidilsin. Bayaq oxuduğumuz Quran var, ayəsi var idi. Allah mütəala buyurur ki, ey möminlər, başqa möminlərin eyblərinin açılması sizi sevindirirsə, dünya və ahirət əzabına hazır olun. Bu bilirsiniz nə üçün idi? Yəni ki, sən hələ də öz egoizmində qaldın. Dünyaya gəldin və peyğəmbərlər, bu qədər əxlaqi məsələlər sənin bu qəlbi sındıra bilmədi ki, sən bu öz qəlbindən çıxıb artıq qoşulasan, o məsələn o okeanın sularına qoşulasan. Sən bir xırda göl olaraq qaldın, gölməçi olaraq qaldın. Halbuki İslamın istəyi buydu ki, sən bu göllə gölməçi arasında aray düzəldib birləşəsən ora və həm sən elə özün olasan, həm də elə olar ola. Mən və o sözü olmaya. Sən ora birləşməliydin. Ona görə də aləmlər Allah buyurur ki, möminlərin eyblərinin açılmasına sevinirsənsə, səni dünya və ahirət əzabı gözləyir. Nə deməkdir bu? Əzabı gözləyir o deməkdir ki, və yax dediyimiz kimi, yəni sən özündə ilişdin qaldın bu dünyada, təbiətində ilişdin qaldın. Sən bundan çıxıb getməliydin, çıxıb gedə bilmədin. Sən burada ilişdin qaldın deyə, sən bir mənada əzaba layiqsən. Bunun özü əzabdır. Əzizlər, diqqət edin, antolojinin mənası budur ki, ümumiyyətlə, İslam fəlsəfəsi məsələlərə bu cürə baxır ki, ümumiyyətlə, belə baxmaq doğrudur ki, antoloji budur ki, bu fəlsəfəsidir də, əxlaqın və digər Allahın göstərişlərinin antoloji budur ki, yəni doğrudan da sən elə bunun özü əzabdır. Bunun özü əzabdır ki, insan başqalarına sevinə bilmir, özdə egoist olaraq qaldı. Bir insan egoist olaraq, yəni fərdə qaldı. Egoizm əslində özü nədir? Geniş mənada elə hubuzat da ora daxil ola bilər. Amma dar mənada ki, egoizm yəni özünü dilişib qalma. Egoist insan, yəni özünün özündə, təbiətində ilişib qalma. Bax, bu özü əzabdır. Ona görə də diqqət eləyin, egoist insanlar, ümumiyyətlə insan hələ ki, əvvəldə təbiəti ilə məşğuldur. Sonra din gəlib onu, o həmin o qəlbi dağıdacaq ki, o gölməçəlikdən o böyük gölə, okeana qovuşsun və hamı ilə eyniyyət təşkil eləsin. Artıq okeana qovuşmuş bu suda mən və o yoxdur. Hər kəs eynidir və yenə də özünü qorumağa, özünü sevməyə, özünü tərifləməyə meyillidir. Amma orada özün artıq hüdudları genişdir. Hər kəs onun özüdür. Görün, nə gözəl məsələni din gündəmə gətirir. Ariflər irfana çatmış insanlar, bu qəlbi sındırmış insanlar hər kəsi sevirlər. Hər kəsi sevmək, hər kəsi sevmək eləsində həm də özünü sevməkdir. Bax, bu hədəfdir. Bunun qarşısını yeganə kəsən şey həmin insanın təbiətidir, təbiəti. Həmin o qəlibdir. Din isə gəlir, hər bir vəclə bunu sındırmaq istəyir ki, sən özünü sevənsən, olsun, amma sən özünü məhdudlaşdırıb bundan ibarət deyilsən, hər şeylə sənin özündür. Çünki bu aləm hubbuzzatdan ibarət, yəni Allaha sevgi Allahdan da hər şey və elə Allahın özüdür bir mənada, yəni bir mənada. Allahın özüdür, təcəllasıdır. Ona görə elə hər şey sən özünsən. Ona görə də sənin necə özünə sevgin var, sən bilsən ki, onlar da elə sənsən, ona da sevgin olacaq. Onu da sevəcəksən, onu da tərəfini tutacaqsan, onu tərifləyəcəksən, onu qoruyacaqsan, necə indi özüvə, onda da belə. Bax, bunu sındırmayana qədər sındırsa insan kəmala çatır və Allahın hədəfi də odur. Sındırmayana qədər diqqət eləyin, sındırmayana qədər insan özünün həmişə yaxşı olmasının tərəfdarıdır. Ona görə də başqalarından yaxşı söz eşitmək ona xoş deyil. Ona görə də başqaları barəsində bədgüman olmaq bir mənada onun ürəyinin sevincidir. Diqqət eləyin, başqaları barəsində bir mənada pis sözlər eşitmək, məsələn, filan kəs dindən çıxdı, filan kəs filan günah elədi, filan kəsin nimətlər əlindən alındı, filan kəs filan bir bəlaya düşdü. Bu kimi şeylər nə olur? Onun ürəyinin sevincinə çevrilir. Kiminsə süqutu, kiminsə aradan getmək, bildiniz də filan kəs də universitetə daxil olmadı, filan kəs də ticarət qurmuşdu, alınmadı, filan kəs yaxşı işə girmişdi, axı, alınmadı. O daxilən sevinç keçirdir. Diqqət edin, bu təbiətininkidir. Deməsən pis insansan, de ki, qəlbi qırmamış insansan, bu qəlb ki, qırılmalıdır onu. Pis insansan deyib özünü həvəsdən salma, əl qolunu soyutma. Çünki bu sənin təbiətindir, səndən asılı deyil, təbiətindir. Ancaq bil ki, mən ki, nə qədər ki, sevinirəm, mən ki, nə qədər ki, başqalarının pis şeylərinə
Həqiqətən də pis olmadımsa və ürəyimdə zərrə qədər də olsa sevinc oldusa və biraz bir mənədə bu o dəqiqə bil ki, hələ də sən bunun içində qalmışsan. Hələ də sən eqoizmin içindəsən, eqoistlikdəsən. Sən hələ də öz mərkəzlisən, nəfs mərkəzlisən, eqoist mərkəzlisən. Bax bunu insan hər bir hadisələrdə, hər bir situasiyalarda diqqətdə saxlamalıdır. Ümumiyyətlə, həyat başdan başa testi ki, insan bilsin, mən bundan nə qədər qurtulmuşam, hansı dərəcədədir, bu bariyeri mən nə qədər zəiflətmişəm, nə qədər azaltmışam, nə qədər istilik var, qarşı tərəfin nə qədər hərarətini mən götürə bilərəm. Bunu diqqətdə saxlamaq lazımdır. Gəldik bədgümanlığa. Ona görə insan, bədgümanlığın qaynağı əslində eqoizmdir. Necə? İnsana xoşdur ki, başqaları barəsində pis şey işitsə elə onu qəbul eləsin. O heç vaxt demək istəyir ki, yox, belə ola bilməz. Belə ola bilməz, o belə deyil. Elə bir mənada, mən biraz loru deyim, Allahdan elə istəyi buydu ki, belə olsun. Özü bunu iqrar eləməz, həm özünə sığışdırmaz bəziləri, həm ümumiyyətlə imana sığmır bu. Amma onun təbiəti belədir. Təbiəti belədir ki, elə başqalarından bir şey işitməyi bir mənada normala yazmaq istəyir. İstəyir desin ki, normaldır. Bəli, deyilə, mən yaxşı olmalıyam. Məndən başqa kimlər uğurlu olmalıdır ki? Məndən başqalarının uğurları mənə xoş deyil axı. Çünki məndən başqaları uğurludursa, mən uğursuzam. Və yaxud da gəldilər, mənə də çatdılar. Və yaxud da mən həmişə gündəmdə olmalı. Bu, onun təbiətidir. Təbiətən, təhdər şuurda insan bu cürə düşünür. Bunun istəyi budur. Ona görə də bu həm amillərdən biridir ki, mən bir punktda iki məsələni gündəmə gətirəm. Bir amillərdən biridir ki, insan nə üçün bədgümanlığa meyillidir və o rahatdır, heç vaxt ondan çıxmaq istəmir, onu ciddiyə almır, fərqində də deyil. Həmin punkt bunu deyir ki, çünki onun bir mənada təbiəti, təbiətinə xoşdur, təbiətin istəyidir, təbiətinin nəticəsidir, təbiətinin gözləntisidir. Elə bilirəm ki, çatdıra bilirəm sizə. Və həm də bunu da bir gündəmə gətirdik ki, axı suallarımızdan da biri bu idi. Nə üçün, nə üçün, ümumiyyətlə, hardan qaynaqlanır? Hələ bunu deyək, hardan qaynaqlanır? Ümumiyyətlə, bax, bu kimi xüsusiyyətlərin, rəzalətlərin qaynağı nədəndir? Nədən olur ki, dedik, təbiətdəndir və təbiətin bu tərəfindəndir. Və bu da bir nüans idi ki, nədən qaynaqladığını anladıq. Bir məsələ də budur ki, bunu da istəyirəm gündəmə gətirim ki, niyə günahdır? Niyə günahdır? Ümumiyyətlə, əgər təbiətimizin istəyidirsə, təbiətimizə də xoşdursa bu, nə üçün günahdır? Axı, yalnızca da əvvəllərdə deyirdi, elə təkəbbürlük insanın təbiətin uyğundur, ucub da, riya da və başqa şeylər də. Bilirsiniz, artıq burada məktəblərin fərqi olur. Materialist dünya düşüncəli insanlar düşünürlər ki, əgər bir şey mi, insanın həyatda məqsədi ləzzət və rahatçılıqdır. Çünki insan elə yaradılışı da belədir, doğrudan da belədir ki, insan rahat tələbdir və ləzzət pərəstdir. Onun görə də bəzi məktəblər, materialist düşüncədə olan məktəblər bir mənalı olaraq vurguluyor ki, insanın ürəyinə nə xoşdursa, nə rahatdırsa onu saxlamalıdır. Xüsusən də belə bir qəlbi günah, diqqət eləyin, belə bir qəlbi bir məsələni insan nə üçün narahat olmalıdır? Yenə məsələn, insan oğurluq eləsə, özü ilə mübarizə aparmağın yeri var. Çünki bu oğurluğunun sayəsində onun müəyyən cəza tətbiqləri olur dünyəvi cəhətdən. Və yaxud da mən nə bilim, tutaq ki, naməhrəmə baxsam, tutaq ki, onun başqa bir problemləri çıxa bilər, hansısa bir çaxnaşma ola bilər, nə bilim, nə ola bilər. Bir abır ola bilərəm, abırım gedə bilər. Bax, bu kimdə? Bir də var ki, daxilən keçirdiyim hisslər, ucub, riya, kibir, təkəbbürlük, nə bilim, bədgümanlıq. Bunları nə üçün gündəmə gətirməli? O məktəblər belə düşünür. Onlar deyilir, bunları nə üçün gündəmə gətirir? Nə üçün onlardan ötürür? Əvvəla həm bizim təbiətimiz uyğundur, ürəyimiz belə rahat olur. Başqasının əlindən bir şey çıxanda mənə rahatdır. Özümü göstərəndə mənə rahatdır. Özümü kimdənsə üstün tutanda mənə özgüvən gəlir. Belə istəyirəm, rahatdır. Nə üçün bunun üçün mən özümdən mübarizə aparmalı, narahat olmalı? Bir mənada başa düşüləndir bunların sözü. Niyə? Çünki onlar həyatın hədəfini bu dünya görürlər. Təbii ki, əgər həyatın hədəfi bu dünyadırsa, insanların o qədər özlərini əziyyət verməsi bir mənada düzdür. Yaxşı adam olmaq üçün yaxşı olardı, amma bir mənada əziyyətdir.
Elbette belə götürsə elə insan yaxşı adam olmaq üçün də yeri var idi ki, özünü və ruhiyyəsini, zehnini, qəlbini paçlaya, tamam paç ola, yaxşı ola. Amma bu işlər çətindir deyə, bu işlər çətindir deyə hər insanın zövqü olmaya bilər. Amma İslam gəlir nə deyir? İslam gəlir deyir ki, sənin hədəfin başqadır. Sən cənnət üçün yaradılmışsan. Sən bu dünyada rahat olum, yaxşı olum, ürəyim nə istədi? Belə deyil axı. Axı bu dünya sənin üçün keçiddir. Axı biz əqidə elmində də danışmışıq. Ümumiyyətlə sizlər bilirsiniz ki, əslində əməllər antolojidir deyə mən cənnətimi yaradıram. Bax bu söz fəlsəfə bunun əksini deyir də ki, belə düşünülməsin ki, cənnət var və mən yaxşı adam olduğum üçün mələklər də yazır deyə baxılacaq ki, bu insan yaxşı adamdır və bunu var olan cənnət atacaqlar. Belə deyil ki. Fəlsəfə bu belə demir. Bu yanaşma düzgün yanaşma deyil. Fəlsəfə bizə anladı ki, əməllərin antoloji təsirləri var. Ümumiyyətlə fəlsəfə yəni İslam da, İslam bizə anlatmaq istəyir. Yəni İslam'a bir dəfə fəlsəfəçilər baxır, bir dəfə kəlamçılar baxır, bir dəfə irfançılar baxır vəsər və ilaxır. Əlbəttə İslamın təqdimatıdır. Mən elə bilirəm ki, fəlsəfənin anladığı daha dəqiqdir. Bu cəhətdən ki, fəlsəfə antoloji olaraq məsələni gündəmə gətirir. Biz bunu belə anlaya bilərik ki, insanlar cənnəti düzəldirlər. İnsanlar öz cənnətlərini yaradırlar. Ona görə də bu gün sənin burada etdiklərin sənin cənnətini yaradır. Ona görə də sən diqqətli olmalısan, hər əməllərini kontrolda saxlamalısan, sən bir ruhiyyə düzəldirsən, sənin həm əməllərin təcəssüm olur, yəni cənnət yaradır, həm də əməllər eyni zamanda sənin özün də ruhiyyəvi düzəldir. Sənin misali bədənin vardır, onu kamilləşdir, onu təkamilləşdir, ona biz ruh deyirik də. O uhrevi ahiret bedenine, kamallarına sahip olmağa hazırlaşır. Ona göre de sen bu periyotlarda neyineceksin? Ciddi olacaksın. Hatta zihinden geçen meseleleri bile gündeme getireceksin. Dikkatli olacaksın. Ona göre de hedef alidir diye insan bak bu günahtan da çekinmelidir. Hər dərsimizdə bunu gündəmə gətirir ki, niyə adı çəkdiyimiz rəzalətlər, ki, hər dəfə birinin adını çəkir, niyə bunları etmək olmaz? Və bu günlərimdə bədgümanlıq barəsində də bir mənada həmin sözü deyə bilirik. Bu ümumi olaraq fəlsəfəsidir ki, niyə olmaz? Bir də onun bu külli mənada, yəni ümumi mənada, bir də xüsusi mənada hansı problemləri var? Ümumiyyətlə, bədgüman insanın dünyada başına nələr gəlir? Hansı ictimai problemləri var? Bundan və uxrəvi olaraq axirətə aid nə problemlər var? Ondan isə dərsin sonunda danışacaq. Burada ümumi hissindən danışırıq, adəti üzrə. Sonda isə xüsusi ziyanlarından, problemlərindən danışacaq ki, həm də ona görə Allah bu günahı haram eləyir. Bu günlük dərsimiz bu qədər. Növbəti dərsdə bədgümanlığın davam eləyəcəyik. Sağ olun.